Bu gün səhər saatlarından etibarən işğalçı Ermənistan ordu birləşmələri Azərbaycanın ərazisini ağır artilleriya silahlarından atəşə tutmağa başlayıb. İşğalçı tərəf təkcə Azərbaycan ordusunun hissələrini deyil, mülki əhali yaşayan yerlərə də artilleriya zərbələri indirib. Düşmənin bu həmləsinə əks zərbə ilə cavab verən ordumuz işğalçı tərəfi geri otuzdura bilib. Son məlumatlara görə hazırda Azərbaycan ordu birləşmələri Xankəndini bombalamaqdadır. Bu barədə məlumatı Ermənistan tərəfi yayıb. Ermənilər sosial şəbəkələrdə Xankəndinin bombalanmasını əks etdirən çoxlu video görüntülər yayırlar. Həmin videolardan birini təqdim edirik.